Azərbaycanı Avropadan Lakun, Landşaft Merino, Ile de France və Suffolk cinsli ətlik, südlük, ətlik istiqamətli qoyunlar gətirilir. Damazlıq qoyun cinsləri ətlik, südlük, ətlik və südlük istiqamətli məhsuldarlıqlarına və keyfiyyətlərinə görə seçilirlər. Bu cinslər yerli iqlim şəraitinə görə sürətlə uyğunlaşdığından fermerlər öz təsərrüfatlarında yerli qoyunlarla yanaşı xarici cins qoyunları yetişdirməyə də maraq göstərirlər. Bunların saxlama şəraiti, yəni yerli o yetişdirilən yerlərdə olduğu kimidir. Qapalı şəraitdə saxlanılır bunlar. Qapalı şəraitdə saxlandığına görə bunlarda formalaşan xüsusiyyətlər var ki, hansı ki həmin xüsusiyyətlər bizim yerli qoyunlarda yoxdur. Bunlar vaxtından tez cinsi yetişkənliyə çatır ki, bu fermi təsərrüfatla məşğul olan insanlar üçün çox böyük bir üstünlükdür. İkincisi, bunlarda mövsümdən asılı olmayan doğumlar olur. Bu da artıq quzu alımına və yaxud da ətli quzu yetişdiriciliyinə böyük bir üstünlük verir. Üçüncüsü də bunların ekizliyi, sürü daxilində ekizliyi doğum faizi %85-in üzərində olur. %85-in üzərində olduğuna görə bu damazlıq sürüsünün daha sürətli şəkildə formalaşmasına və yenə dediyim kimi ətlik quzu istehsalının sürətlə böyüməsinə gətirib çıxarır. Azərbaycanda heyvandarlığın cins damazlıq tərkibinin yaxşılaşdırılması məqsədi ilə dövlət dəstəyi mexanizmləri mövcuddur. Kənd Təsərrüfat Nazirliyinin İctimaiyyətlə Əlaqələr və İnformasiya Təminatı Şöbəsinin müdiri Vüqar Hüseynovun sözlərinə görə, fermerlər dövlət dəstəyi mexanizmindən yararlanaraq öz təsərrüfatları üçün bu heyvanlardan ala bilərlər. Mövcud qaydalara əsasən xaricdən gətirilmiş damazlıq heyvanların dəyərinin 60% dövlət tərəfindən ödənilir. Yerdə qalan 40% ya fermer bir dəfəyə ödəyib heyvanı əldə edə bilər, yaxud da mövcud mexanizmə əsasən 25% ilkin ödəniş etməklə həmin heyvanları əldə edə bilər. Yerdə qalan 15% isə banklar tərəfindən 3 il müddətinə kreditləşdirilir və fermerlərə daha bir yeni bir üstünlük yaranır ki, mərhələli şəkildə həmin heyvanın dəyərini ödəsinlər. Bu cür mövcud dövlət dəstəyi mexanizminin olması nəticə itibarından fermerlərimizin, xüsusilə qoyunçuluqla məşğul olan fermerlərimizin xaricdən gətirilmiş cins heyvanlara marağını artırıqdır və nəticə itibarilə ötən illər ərzində, son 2 il ərzində ölkədə bu cür damazlıq heyvanların saxlandığı təsərrüfatların sayı artıb. Ümumi sayı 1000 başdan artıq olan damazlıq heyvanlar Azəraqrar Dövlət İstehsalat və Emal Birliyi Məhdud Məsuliyyətli Cəmiyyətinin Ağsu rayonunda yerləşən heyvandarlıq müəssisəsində yerli iqlim şəraitinə uyğunlaşma prosesi keçir.